Ermənistan Avropa İttifaqı ve Birleşmiş Ştatlardan sərfəli bonuslar kazanmak için regionda yeni təxribatların baş vermesinde iştirak edə bilər. Bu fikirleri Ermənistan Avropa İttifaqı ve Birleşmiş Ştatlar arasında aprelin 5-də Brüsseldə keçiriləcək yüksək səviyyəli görüşü şərh edən Rusiyalı politologlar deyir. Ekspertlerin fikrincə, Paşinyanın qərbə yönəlməsi və qərbin istəklərinə boyun əyməsinin əsas səbəbi öz komandasının hakimiyyətdə qalmasını təmin etməkdir. Danışıqların hansı istiqamətdə getməsi görüşün tərkibindən məlumdur. Birləşmiş Ştatlar Ermənistandan nə istədiyini deyəcək. Avropa İttifaqı isə bunun müqabilində onlara nə verə biləcəklərini açıqlayacaq. Aydındır ki, Ermənistan hazırda Avropa İttifaqına inteqrasiya olunmaq arzusundadır. Bu məsələ isə Avropa Komissiyasının gündəliyindədir. Yəni Ursula von der Leyen'in görüşdə olmağının səbəbi Ermənistana Avropa İttifaqına inteqrasiya planını təqdim etməkdir. Bəs Ermənistandan nə istəyirlər? Birləşmiş Ştatların bir neçə istəyi var. Ən birincisi isə Ermənistanın regionda qeyri-sabitliyi dəstəkləməsidir. Əsasda hərbi cəhətdən. Baxmayaraq ki, bu hazırda Ermənistanın marağında deyil. Amma ona vəd olunan bonusların müqabilində Ermənistan buna gedə bilər. Происходит не только затягивание Армении в орбиту западного влияния, происходит движение Армении. Здесь инициатива. Ermənistanın təkcə qərbin təsir orbitinə çəkilməsi baş vermir, həm də Ermənistanın özü qərbə doğru hərəkətdədir. Burada təşəbbüs təkcə qərbdən deyil, həm də Ermənistanın özündən gəlir. Ölkənin rəhbərliyi Nikol Paşinyan bu kursu özü üçün faydalı sayır. Görünür ki, həm də ölkə üçün faydalı saymaqdadır. Hesab olunur ki, qərbə yönəlmiş bu hərəkət həm Nikol Paşinyanın, həm də komandasının hakimiyyətdə qalmasına, siyasi proseslərə təsir etməsinə imkan yaradacaq. Qərb isə həmişə özünün olduğu kimi ənənəvi, zəif olmayan formulu ilə hərəkət edir. Formula bundan ibarətdir. Siz maksimum dərəcədə xeyir əldə edərsiniz. Məsuliyyətiniz isə minimum olur. Выгодная для Запада формула. Формула звучит так: вы получаете максимальное количество выгод, но при этом обещаете минимальное количество обязанностей с вашей стороны. Ermənistanın baş naziri Nikol Paşinyanın qərbə yönümlü siyasətində region ölkələri Rusiya, İran və Azərbaycan üçün qırmızı xəttin olduğu qeyd edilir. Qərbin məqsədi isə Cənubi Qafqazda yeni münaqişə alovlandırmaq istəyidi. Мы понимаем, что есть красные линии, да, как и всегда в такого рода вопросах. Красная линия здесь может быть размещение войск. Biz başa düşürük ki, bu məsələlərdə həmişə qırmızı xətt var. Qırmızı xətt isə hazırda Ermənistanda qərb ölkələrinin hərbi güclərinin yerləşdirilməsidir. Bu həm Rusiya, həm də sakit duran İran, həm də Azərbaycan üçün qırmızı xəttdir. Azərbaycan başa düşür ki, əgər Ermənistanda NATO gücləri yerləşdirilirsə, onlar özünü güvəndə hesab edib, regionda hər hansı təxribat törədə bilər. Hələ ki dinamikanı görür və müşahidə edirik. Hələ ki Paşinyan hiləgər siyasət yürüdərək iki stulda oturmaq istəyir. Bildirilir ki, Rusiya sərhədçilərinin, Rusiya hərbi bazasının ölkədən çıxarılması nəzərdə tutulmur. Amma qərbə doğru böyük hərəkət gedir. Армянская граница пока не планируется вроде как вопрос о выводе российской военной базы, но вот такой крен мощнейший в сторону Запада идет. Если Пашиняну закажут и хорошо за это заплатят, əgər Paşinyana əmr və yaxşı pul versələr, o Azərbaycanla müharibəyə başlaya bilər. Səbəb isə Paşinyan öz bonuslarını alır. Birləşmiş Ştatlar isə Rusiya sərhədində yeni gərginlik yaradır. Rusiya bu münaqişəyə qarışmasa belə, münaqişə onun siyasi və diplomatik resurslarını məşğul edəcək. Vladimir Putin resurslarına istifadə edəcək ki, Ermənistan və Azərbaycan münaqişəni nizamlasın. Заняться урегулированием новой войны между Арменией и Азербайджаном. Ermənistanın qərb siyasəti rəsmi Moskva tərəfindən Ermənistanın bütün dünyanın gözü qarşısında kollektiv qərbin fövqəladə dərəcədə təhlükəli planlarının reallaşması üçün alətə çevrilməsi kimi qiymətləndirilir. Rusiya Ermənistanla münasibətlərin pozulmasında məhz Nikol Paşinyanı ittiham edir. Onun uydurma bəhanələrlə iki ölkə arasında münasibətlərə xələl gətirdiyi qeyd olunur. Hazırda daxili və xarici məsələlərə başı qarışıq olan Rusiya hələlik Ermənistanı yumşaq tərzdə başa salmağa çalışır. Hadisələrin cərəyanından asılı olaraq isə İrəvanla bağlı xüsusi tədbirlər planının işə salınması qaçılmaz olacaq. İqbal Qaroğlu, Real Televiziyasının Rusiya bürosu, Moskva.